Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vəfat edən şəxslərin vaxtilə topladığı pensiya kapitalının taleyini aydınlıq gətirib. Nazirlikdən reportun sorğusuna cavab olaraq bildirilib ki, sığorta olunan pensiya yaşına çatdıqda və ya pensiya yaşına çatana dək əlilliyə məruz qaldıqda onun ödəmiş olduğu sosial sığorta haqları hesabından fərdi hesabında toplanan pensiya kapitalı əsasında ona təyin olunacaq aylıq pensiyanın məbləği müəyyən edilib. Qeyd olunub ki, sığorta olunan vəfat etdiyi halda isə onun ödəmiş olduğu məcburi dövlət sosial sığorta haqlarının müqabilində ailə üzvlərinə pensiya təyin edilərək ödənilir. 18 yaşına dək övladları əyani oxuyarlarsa, 23 yaşına dək bu pensiyanı alırlar. 18 yaşı olmazdan əvvəl sağlamlıq imkanlarının məhdudluğu müəyyən edilmiş övladlarının əlilliyi 18 yaşdan sonra da davam edərsə, onlar da bu pensiyanı almaqda davam edirlər. Bundan əlavə sığorta olunanın ödəmiş olduğu məcburi dövlət sosial sığorta haqlarının əsasında onun digər ailə üzvləri, yəni pensiya yaşına çatmış arvadı, anası, atası, həmçinin birinci və ya il dərəcə əlil olmuş arvadı, anası, atası da istifadə etməklə əmək pensiyası ala bilirlər. Yəni şəxsin topladığı pensiya kapitalı o vəfat etdikdə də ailə üzvlərinin sosial təminatına yönəldilir. Pensiyalarda edilən artımlar həmçinin hər ilin əvvəlində indeksasiya nəticəsində edilən artımlar ailə başçısını itirməyə görə ödənilən pensiyalara da şamil olunur. Qeyd edək ki, yanvarın 26-sında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclası keçirilib. İclasda deputatlar şəxs vəfat edərkən onun pensiya kapitalının taleyi, əlillik və əlilliyin təyinatı məsələləri ilə bağlı rəylərini səsləndiriblər. Bundan başqa Milli Məclisdə əmək pensiyaları sayəsində aparılan islahatlar, nəticələr, çətinliklər və perspektivlər mövzusunda dinləmə keçiriləcək. Dinləmələrdə şəxs vəfat edərkən onun pensiya kapitalının taleyi məsələsi də müzakirə predmeti olacaq.